Deməli, ikinci mövzumuz primitiv sadə yolla burunun təsviri. Burunu təsvir etməkdən ötürü bizim üçün lazımdır birinci növbədə təsvir etmək üçbucaq. Ancaq ki, üçbucağın müəyyən bir forması var. O üçbucaq bu qaydada təsvir olunur. Niyə görə bu qaydada təsvir olunur? Çünki burun anatomiyasının sümük sistemi ilə vətər və əzələ sisteminin arasındakı olan nisbət 38%-in 62% nisbət arasında dəyişir. Bu cürlə üçbucağı təsvir etdikdən sonra tən bu üçbucağın ortasından biz aşağıya buraxırıq düz xətt. Bu düz xəttin üstündən təsvir edirik bir yarım dairə, bir yarım dairəni də təsvir edirik bu tərəfdən. Bir yarım dairəni isə təsvir edirik öndən. Daha sonrasında həmin bu ortasından çəkdiyimiz xətt çevrilib olacaq dodaq. Əgər ki, biz burunu öndən təsvir etmək istəyiriksə, mərkəz, bir yarım dairə, bu yarım dairəyə əks istiqamətdə 2 yarım dairə və yenidən bu yarım dairələr nisbətdə əks istiqamətdə hərəkət edən 2 dənə də yarım dairə. Əmələ gəlir primitiv halda təsvir olunmuş burun.